Salam, Toğrul Salihoğlu, Şamaxı rayon Göylər kənd sakini. Yeni Azərbaycan Partiyasının üzvüyəm. Dəfələrlə cənab prezidentimiz deyir ki, ictimai rəy xalq mənə kömək eləsin. Ona görə də mən bu fikri cənab prezidentə çatdırmaq üçün bu müraciəti edirəm. İl təzə başlarında cənab prezidentin göstərişi ilə qaz təzədən sıfırlanıb 10 qəpikdən yazılmalı idi. Bugünkü gün yanvarın 4-ü. Qazın 2000 yanvarın 4-ü 2018-ci il qazın bildirişlərini gətiriblər. Bu 4 günü də həmin o bildirişə qeyd ediblər. Bu işlətdiyimiz sərfiyyatı həmin bildirişə qeyd ediblər, amma çekin aşağısında tarix göstəriblər 30-u yanvar 2017-ci 30 dekabr 2017-ci il. Amma bugünkü gün 4 yanvar 2018-ci ildir. Bu, həmən o 4 günü də 20 qəpi ilə hesablayıb, vurublar həmən çəkə bildirişlərə. Tək məndə deyil, bütün kətdə, Quşu, Çali, Şamaxıda, ovçun bir neçə kətlərdə bu cür faktlar mövcuddur. Mən bu cinayət əməlində cənab prezidentə çatdırıram, işte, lazımı qurumlar bununla məşğul olsun, bu tədbiri görsünlər. Bugünkü gün biz, şəxsən mənim özümə bugün gəliblər ki, 15 manat üzərinə artıq qaz haqqı pul 15 manat artıq bu pul yazılıb, onu pozub sənə çeki ver, təzə çek sənə verək. Mən də bu çeki hələ ki onlara vermədim. Çeki özümdə saxladım. Deyir 15 manat sənin pulundan pozaq. Gör mən 15 manatın üstünə elə 5 manat da qoyub mən ailəmi indiki zamanda kasıbçılıq zamanıdır. 5 manat dəmən pulun üstünə qoyub bir müşoq un alıb balalarıma yedirdirərəm. Bugünkü gün bu 15 manat tək məndən. Gör, bu qədər əhalinin hamısına bu pulu vuranda buna kim nəzarət eləməlidir, mən bilmirəm. Bir dənə də faktı onu deyim ki, dövlət tərəfindən göstərilən dəstək nəticəsində bizim işıqlarımız kabelləşir. Bu kabelləşmədə böyük bir yeyinti var, ona da heç bir nəzarət yoxdur. Biz razı yox ki, bizim bu işıqlarımız kabelləşir, işıqlarımızın sönməyi aradan qaldırılacaq. Amma daha bir ilə çatıb. İki dəfə bu kəndimizə ASTV gəlib çəkiliş etməyə. Mən oraya yaxınlaşmışam ki, mən olan problemləri deyim, cənab prezidentə çatsın da, bu məlumatlar çatsın. Amma ASTV mən oraya çatanda deyirlər, o böyründəki adamlar ona deyirlər ki, yığışdır, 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 yığışdırırlar, qaçırlar. İkinci dəfə mən ASTV-nin əməkdaşını tutdum, dedim ki, bu çəkiliş, mənim çəkilişimi niyə çəkmək istəyir, mənim sözlərimi niyə çəkmək istəmirsiniz? Deyir ki, üzündə tük var. Dedim, yaxşı, mənim üzümdə tük var, böyrümdə bir dənə üzü tüksüz adam var, o danışdım. Bunlar hamısı bir bəhanədir, onlar istəmir ki, bir vətəndaş dediyi problemi, vətəndaşın dediyi problemlər cənab prezidentə çatsın. Bugünkü gün tək məndən 15 manat pul tutulursa, artıq yazılırsa, indi də gəlir deyir ki, heç bir yana müraciət eləmə, biz o 15 manatı oradan silirik. Gör, bu qədər əhalinin hamısına bu pul vurulur. Bu pulları işıq idarəsinin müdürü, qaz idarəsinin müdürü. Bunlar, buna kimsə bu pulları yeyir. Rayon rəhbərliyi də bu işlərə maraqlanmalıdır. Xahiş edirik, bir maraqlanın. Ölkə başçısına da müraciət edirik ki, bu problemləri aradan qalxın. Kasıb zamanadır, kasıbçılıqdır. Bunlar indi bu qədər adamlar nə incidilməlidir ki? Biz hardan tapırıq? Artıq 15 manatı bunlara verək.